Salam, hər vaxtınız xeyir olsun. Kanalıma hoş gəlmişsiniz. Bugünlərim sizlərlə balıq qızartması resepti paylaşacağım. 4 ədəd balıq götürmüşəm. Balığı doğrayıram. Doğradığım balığın hər bir qıçasını ortadan 2 hissəyə ayırıram. Üzərindən 1 çay qaşığı qırmızı şirin biber, 1 çay qaşığı duz, 1 çay qaşığı qara istiyot əlavə edib, daha sonra 1 hörək qaşığı nar ekşisi əlavə edib qarışdırıram. Doğradığım balıqları una batırıb kənara qoyuram qızartmaq üçün. Tabiyə yağ töküb yağı qızdırıram. Əgər videomu bura qədər izlədinizsə, videonu bəyənib, paylaşmağı, like etməyi unutmayın. Öz şərhlərinizi videonun altında qeyd edə bilərsiniz. Siz necə qızardırsınız balığı? Unladığım balıqları qızan yağın içərisinə əlavə edib hər iki yüzünü eyni qayda ilə qızardıram. Balıqların diğer yüzü qızardıqdan sonra çövürürəm, o biri yüzü qızarsın deyə. Videonu beğenseniz kanalıma abone olmağı, videolarımı like edip altından şərh yazmağı unutmayın. Və videolarımı öz yaxınlarınızla da paylaşıp benim kanalıma dəstək ola bilərsiniz. Sizin dəstəyiniz benim için çox önemlidir. Artıq balığımız hazırdır. Balığımızı sunum etdim. Yeni video